davete göre teşekkür ediyorum. Elbette ki, məhz vətəndaş cəmiyyətinin nümayəndələri, hüquq müdafiəçiləri, hüquqları kobudcasına pozulmuş insanların hüquqlarının müdafiəsində önündə olmalılar və bura toplaşan vətəndaş cəmiyyətinin üzvləri də biz inanırıq ki, əllərindən gəldiyi qədər haqsız yerə həbs olunmuş bütün insanları, o cümlədən Tofiq Yaqublu və İlqar Məmmədovun hüquqlarının müdafiəsində ciddi işlər görəcəklər. Real hərəkatı olaraq biz ilk vaxtdan da elan etdik ki, İlqar Məmmədovun hüquqlarının müdafiəsini məhz vətəndaş cəmiyyətinin görməsini diləyirik və bu yöndə görürük. Biz əsasən siyasi fəaliyyətlə məşğul olacaq və İlqar Məmmədovun bildiyiniz kimi həm də prezidentliyə namizədliyi elan olunub və məhz bu çərçivədə, prezidentliyə namizəd çərçivəsində İlqar Məmmədovun və real hərəkatının siyasi addımlar atacaq. Amma təbii ki, yaradılan bu komitənin işində və yenə də təşəkkür edirəm Qubatqaya, real hərəkatı koordinasiya edəcək və bütün tədbirlərində yaxından iştirak eləməyə çalışacaq və bu komitədə real hərəkatının təmsilçisi kimi də məhz İlqar Məmmədovun vəkili həm də real idarə heyətinin üzvü Farid Bağırov yaxşı o yaxından iştirak edəcək. Bizim gördüyümüz, bugünəcən gördüyümüz işlərə qaldıqda isə onu demək, məlumat xatirində onu demək olar ki, biz heç vaxt apardığımız bütün danışıqlarda, görüşlərdə, mətbuatla, təmaslarda, xarici bir çox beynəlxalq təşkilatlarla görüşlərdə heç vaxt İlqar Məmmədovun işini ayrı tutmamışıq. Məhz həmişə bütün danışıqlarda Tofiq Yaqubluğun da haqsız həbsi haqqında xüsusi vurgulamışıq və bu hadisələrlə bağlı həbs olunan digər sadə vətəndaşların hüquqlarının müdafiəsinin, hüquqlarının ciddi şəkildə pozulduğu haqqında bütün beynəlxalq təşkilatlara, bütün danışıq apardığımız qurumlara məlumat vermişik. Və bu yöndə də davam edəcək fəaliyyətimizi. Yəni, əsas hədəfimiz, əsas fokus qrupumuz bizim xarici media nümayəndələri ilə, xarici beynəlxalq təşkilatlarla görüşlərdə bu məsələni daha da ciddi şəkildə qabartmaq və təpkilərin artılmasına çalışmaqdır. Bu əsas bu yöndə fəaliyyət göstərəcəyik və dediyim kimi, heç vaxt İlqar Məmmədovun ayrıca bu hüquqlarının müdafiəsi ilə bağlı ayrıca bir kampaniya aparmaq. Bütün haqsız yerə həbs olunan insanlar azad olunmalıdır və vətəndaş cəmiyyəti burada öncül rol oynamalıdır. O ki, qaldı bu həbslərin siyasi tərəfinə. Əlbəttə ki, İsmailiyyədə baş verən hadisələr, ondan öncə Qubada, bir il öncə Qubada baş verən hadisələr və sonradan ölkənin digər rayonlarında, başqa məkanlarda baş verən hadisələr bir şeyi sübut elədi ki, ölkədə idarə etmə sisteminin krizisi yaşanır. Və Prezident İlham Əliyevin son patlosu çıxışı da məhz buna dəlalət elədi və bunu sübut elədi ki, ölkədə idarə etmə sisteminin çox ciddi krizisi, böhranı yaşanır və bu problemlərin kökündə məhz bu böhrandır. Özünün ifadəsi ilə desək, prezidentin özünün ifadəsi ilə desək, məmurlar və onların ailə üzvləri qudurğanlıq eləyir, amma həbs olunan, sözün düzünü deyən, sadəcə olaraq vəziyyəti öyrənmək üçün ora gedən insanlar, jurnalist Tofiq Yaqublu və İsmailinin çox sadə və öz hüquqlarını istəyən və həmin o prezidentin dediyi sözü icra başçısının üzünə demək istəyən insanlar həbs olunur. Onlar da gəlib icra başçısına demək istəyirlər ki, sizin fəaliyyətiniz qudurğanlıqdır. Amma bunu deyən insanlar həbs olunur. Yəni, burada çox ciddi təzad yaranır və hamıya da aydındır ki, bu həbslərin kökündə məhz siyasi baskılar durur. Əsasən, vətəndaş cəmiyyətinin siyasi qüvvələri qorxutmaq durur ki, seçki ilidir, 2013-cü il regionlara getməyin, regionlarla məşğul olmayın. Amma bizim fəaliyyət planımızda bu il əksinə regionlara daha çox səfər var. Real hərəkatı olaraq 2012-ci ildə, 2011-ci ildə regionlarda səfərlərimiz olub. Bu il həm seçki ilini nəzərə alaraq, həm də siyasi proseslərin biz gözləyirik və bu gözləntisi hamı da var ki, çox ciddi şəkildə sürətlənməsi prosesi olacaq. 2013-cü ildə regionlara səfərlərimiz də planlaşdırılır və İlqar Məmmədovun həbsdən tezliklə azad olunmasına çalışacaq əlbəttə. Amma buna baxmayaraq, əgər bu absurd davam etsə və hakimiyyət öz siyasi sifarişini sonunacan yerinə yetirməyə çalışsa belə, İlqar Məmmədovun həm namizəd, prezidentliyə namizəd kimi, həm bir siyasi hərəkatın sədri kimi
bu faaliyette riyalın hərəkatına, riyal hərəkatına ciddi təsir göstermeyecek ve regionlara seferlerimiz devam edecek. Yaxın 2-3 ay müddətində artıq 7-8 regiona səfərimiz planlaşdırılır. Bu Mingəçevirdə olacaq, ölkənin şimal bölgələrində olacaq, Cənubi Masallı Lənkəran bölgəsində də olacaq. Yəni bir çox regionlara səfərlərimiz davam edəcək. Əksinə bu həbs, bu siyasi sifariş bizi daha da sıx bu işlərlə məşğul olmağa sövq etdi. Heç bir qorxudan, çəkinmədən söhbət edə bilməz. Regionlara səfərlərin qarşısını almaq istəyirlərsə, əksinə bunu 2-3 qat artıracaq. Yəni, həm real hərəkət olaraq, həm ümumiyyətlə vətəndaş cəmiyyəti, siyasi qüvvələr olaraq bu yolda mən İsa bəylə tam razıyam, ciddi addımlar atılmalıdır və bu qorxunun, bu xofun insanlara seyr etməməsini, insanlar bunun etkisi altına düşməməsini həm hakimiyyətə, həm cəmiyyətə sübut etmək lazımdır. Mən bir daha Qubat bəyə təşəkkür edirəm və bu komitənin işində real hərəkatı bacardıqca köməklik göstərəcək və iştirak edəcək və dediyim kimi İlqar Məmmədovun vəkili Xalif Bağırov çox aktiv şəkildə bu komitənin işində iştirak edəcək. Bir daha təşəkkür edirəm. Çox sağ olun, Nadir.